İtalyan alimlər koronavirusu məhv etmək gücündə olan iki vaksini yaratdıqlarını bildiriblər. Bu barədə Daimal agentliyi məlumat verib. Vaksin laboratoriyada siçanlar üzərində sınaqdan keçirilib. Kəmiricilərə iynə vurulduqdan sonra onlardan anticitislər götürülüb və sınaqların ilkin nəticələri göstərib ki, anticitislər COVID-19-un insan hüceyrələrinə yoluxmasını dayandırmağa qadirdir. Vaksinin insanlar üzərində sınağı bu ilin payızında başlanacaq. Qeyd edək ki, İtaliya dünyada koronavirusun ən sürətlə yayıldığı ölkələr sırasında ilk beşliyə daxildir.